Ukraynanın şərqində və cənubunda müharibənin yeni dalğası başlayacaq, ən çətin döyüşlər olacaq. Bunu Ukrayna Prezidenti Vladimir Zelenski deyib. Stat, bu ən çətin döyüşlərdən biri olacaq. Düşünürük ki, bunu müharibənin yeni dalğası adlandırmaq olar. Texnikanın sayını bilmirik, amma bilirik ki, indikindən qat-qat çox olacaq. Ölkəmizin şərqində və cənubunda hərbiçilərin texnikanın sıxlığını görürük. Düşmənin hərəkət edəcəyi bütün dəhlizləri bilirik. Statın sonu. Правда переможе. Україна переможе. Обов'язково. Слава Україні!